Salam, hər vaxtınız xeyirli olsun, əziz treyderlər. Bu günləri noyabr ayının 19-udur və yeni ticarət həftəsi ilə sizə analiz dərc edib paylaşacağım. Həmin bu analiz növbəti həftə üçün də keçərli olacaq. Ona görə də izləyin və öz strategiyavıza uyğun qərarlar qəbul edə bilərsiniz. Başlamaq istəyirəm qızıldan. Qızıl bizdə ümumi mən yenə enişi gözləyirəm. Sadəcə olaraq bizdə qızıl bu səviyyələrdə belə bir trend xəttimiz var idi. Belə bir trend xətti, onu çəkim sizə göstərim. Belə bir trend xəttimiz var idi. Daha doğrusu bu üçbucaq forması almışdı. Öncə bu üçbucaq formasının qırılandan sonra və təsdiq olandan sonra biz əməliyyat açmışam və hal-hazırda müşahidə olunur. İndiki vəziyyətə də baxsaq, yəni burada da bir trend xəttimiz qırılıb və yenə də artıma gedirik. Amma ümumi olaraq mən əvvəlki videolara baxsaz, orada da demişdim ki, ümumi qlobal olaraq qızılın enişini gözləyirəm. Yəni 3700-lərdən tez qızılın qlobal alışını hal-hazırdakı vəziyyətə girməyə görmürəm. Çünki belə bir güclü artımın qarşısında, yəni belə bir az bir korreksiya çox yəni belə deyim, məntiqə uyğun olmayacaq. Adətən belə bir güclü korreksiyanın daha doğrusu artımın trendin belə bir korreksiyası daha biraz dərin olur. Ona görə bu səviyyələrdən belə bir enişini 3700-ə qədər, ondan sonra daha da maksimumları yeniləyə bilərik. Hal-hazırda alış əməliyyatlarımız müşahidə olunur. Profit olaraq 800 başlayıb 900 dollardır. Stop loss da yerləşdirilib 357 dollar. Yəni 1-in 3-ə əməliyyatdır. Yəni sizə də tövsiyə edirəm ki, ən azından 1-in 2-ə, 1-in 3-ə əməliyyatlara daxil olun ki, yəni bir dənə take profit əməliyyatınız növbəti 3 dənə stop loss olan əməliyyatınızı bağlaya bilsin. Hal-hazırda 387 dollar plusdayıq. Baxaq görək növbəti nə olacaq. Gümüşdə də məndə bay əməliyyatlarım var idi. Yəni təxminən bu iradələrində atmışdım, onu da sizə ümumi qrupa baxmışdınız. Take profit ilə bağlandı rahatçılıqla və gümüşün yenə də enişini gözləyirəm. Çünki satış diapazonumuz var burada və satış diapazonundan gümüşün enişlərini bu minimumu yenilənməsini gözləyirəm. Gümüşdə bizdə belə bir trend xətti də mövcuddur. Bu trend xətti qırsaq, görürsünüz, biri burada, ikinci burada görüb. Qiymət gəlib bu trend xətti aşağı qırsa, deməli bizim öncə bu tendensiyamız artım üçün tükənib və biz enişlərə başlayacaq. Siz də bunu çəkin, özünüzdə saxlayın. Günlük şam bağlananda bu trend xəttimiz qırılsa, ondan sonra satış əməliyyatlarını aça bilərsiniz. Şveysar frankına baxaq. Şveysar frankında da bizdə burada əmələ gəlib üçbucaq forması. Belə bir üçbucağımız var. 2 dənə maksimum var, 2 dənə də minimum var. Belə bir minimum var. Adətən gözləmək lazımdır ki, qiymət hansı istiqamətə bu kanalı qırsa, yuxarı qırsa biz artıma gedəcəyik, aşağı qırsa biz daha da dərin enişlərə gedə bilərik. Lakin struktura baxmaq lazımdır həmçinin də biz harda yerləşirik. Ümumi olaraq həftəliyə baxaq, görürsünüz biz tam minimumlardayıq. Yəni hal-hazırda qiymətin tarixi minimumlarının gəlib çıxmasını demirəm mümkün deyil. Bazarda hər şey mümkündür. Sadəcə hal-hazırda yəni bunun məqsədə uyğun görmürəm. Hal-hazırdakı vəziyyətdə burada satış əməliyyatları açmaq biraz təhlükəli ola bilər. Düzdür, biz trendimiz ümumi olaraq bizdə aşağıdır. Amma düşünürəm ki, burada satışlar tükənib.
yavaş-yavaş biz artıma gedə bilərik. Təbii ki, tam maksiyada uyğun olardı ki, bu üçbucaq kanalımızı qıraq yuxarı. Növbəti valyutamız bizdə yenadır. Burada da həmçində bir neçə dəfə sizə ümumi qrupda analiz dərc eləmişdim ki, yəni yenanı almaq lazımdır. Yena ümumiyyətlə 160-lara qədər artacaq. Yəni bu %90% əminəm buna. Amma ilkin olaraq səviyyəmiz 157-dir. Ondan sonra hardasa bir daxili korreksiya ola bilər. Yəni bu formasında belə bir korreksiya olub. Ondan sonra biz daha da maksimumlara gedə bilərik. Amma ən yaxın olaraq, minimum olaraq 157-ləri gözləyirəm. Burada da 2 həftə yaxındır ki, biz əməliyyatdayıq, müşahidə olunur. Yəni burada $340 profitdə take profitimizdir. Burada isə stop loss bizdə cəmi $100 elə. Yəni burada həmçinin 1-in 3-ü yarıma əməliyyatdır. Əziz izləyicilər, əgər siz də belə bir əməliyyatlara daxil olmaq istəyirsinizsə, profit əməliyyatlara daxil olmaq istəyirsinizsə, mənim qapalı qrupum var, siqnal qrupu, komandam var. Ora qoşulub siz də Forex-dan belə bir nəticələr əldə edə bilərsiniz. Yəni belə bir əməliyyat $239 əməliyyat, yəni sizin bir neçə aylıq qapalı qrupun bütöv belə deyim haqqını ödəyir. Sonuncu valyutamız Kanadadır. Bunu da ümumi qrupa pulsuz olaraq atmışdım. Qiymət buralarda, bu radələrində olanda demişdim ki, enişə hazır olun, enişə gedəcək. Sadəcə hal-hazırdakı vəziyyətdə daxili korreksiya gedir. Bu korreksiyanı gözləyir və qiymət daha da bizdə aşağılara eniş edəcək. 1.38 gözləyirəm, amma ilkin olaraq 1.38 86 civarlarını, yəni qısa olaraq bu minimumdur. Bu minimum yenilənməsi. Ola bilər ki, bu minimum yenilənsin və biz hardasa belə bir korreksiyanı biraz yüksək görə bilərik və ondan sonra da daha da biraz dərin eniş edə bilərik. Amma ümumi olaraq struktur belə görürəm enişə. Stop loss yerləşdirilib, yəni problem yoxdur. Əməliyyatımız stop lossla da bağlana bilər. Bu bazardır. $100 stop lossumuz var. Take profit ki, ən azından olacaq bizdə minimum olaraq burada olacaq $237. Yəni bu bazardır. Ola bilər qiymət bizim gözlənilməyən bir hərəkət eləsin. Yəni gedib stop lossumuzu da vurar, keçər. Ona görə də yəni biz əməliyyatı dəyişəcəyik. Yəni də hər ehtimalda öz risklərinizi qoruyun, artıq lotla əməliyyatlar açmayın. Traderlərin ən böyük səhvi odur. Ola bilər, bir dənə, 2 dənə stop loss ola bilər. Siz bu növbəti əməliyyatınızı take profitlə bağlanın. Yəni də siz bazara daxil ola bilərsiniz balansınıza uyğun. Yəni balansdan artıq heç çox stop loss, lot həcmini açmayın. Onu belə deyim, tənzimləyin demişəm. Belə əziz traderlər, video axıra qədər izlədiyiniz üçün sizə təşəkkür edirəm. Öz tanışlarınıza, yaxın bildiyiniz traderlərə göndərin, bəlkə bu analiz onlar üçün də faydalı olar. Sağ olun, salamat qalın.